Hadiseler Ukraynanın şərqində yaşandığından ilk olarak Ceyhun Bey sizinle başlayaq söhbətimizə. Mediada yayıldığı qədər mövcud hadiseleri biz tamaşaçıların diqqətinə çatdırırıq. Son gələn xəbərləri də səsləndirdik. Ukrayna Müdafiə Nazirliyinin məlumatına əsasən separatçıların nəzarətindəki ərazilərdə sosial əhəmiyyətli infrastruktur obyektlərinin partladılması ilə təxribat planlaşdırılır. Və əhaliyə də xəbərdarlıq edilib ki, ictimai nəqliyyatdan istifadə etməsinlər. Donbassda nə baş verir, rəsmi xəbərlər nədən ibarətdir, sizdən eşidək. Bir daha axşamınız xeyir. Mən bir məsələyə qayıtmaq istəyirəm. Ümumiyyətlə, Ukraynada bugünkü gün ictimai vəziyyət, siyasi vəziyyət stabildir. Donbassda olan qeyri-sabitlik zaten əvvəlcədən də var idi. Sadəcə olaraq Rusiya məqsədli şəkildə orada vəziyyəti gərginləşdirməyə çalışır. Ümumiyyətlə, Rusiyanın Ukraynanı əldə eləmə planını bu heç kimə sir deyil. Amma mən o fikrin tərəfdarıyam ki və o fikri bölüşürəm ki, Rusiya buranı işğalla əldə eləmək istəmir. Putin başda olmaqla Rusiya Ukraynanı dövlət olaraq zəiflətmək, parçalamaq və parçalanmış Ukraynaya nəzarət eləmək istəyir. Və yaxud da belə deyək ki, dırnaqarası bir Rusiya yönümlü hökumət qurmaq və o hökumət vasitəsilə Ukraynanı idarə eləmək istəyir. Yəni Putin burada ümid edir ki, burada ixtişaslar başlasın. Putin buraya, Rusiya buraya bir qurtarıcı kimi gəlsin, ixtişasları yatışdırsın, sakitləşdirsin və ölkəni istədiyi istiqamətdə istiqamətə yönləndirə bilsin. Amma bir şey yaddan çıxartmaq lazım deyil ki, Putinin bu planı Donbassda, Luganskda və Kırımda işlədi. Amma artıq bu plan Ukraynanın genelində, belə deyək ki, ümumiyyətlə Ukrayna dövlətində düşünürəm ki, işləməyəcək. Çünki artıq xalq nəyin necə olduğunu bilir. İndi sizin sözünüzə təsdiq üçün deyə bilərəm ki, Milli Təhlükəsizlik və Müdafiə Şurasının katibi Danilov bugün açıqlama verib ki, Rusiya Federasiyasının tam miqyaslı hücum əlamətləri görmürük. Amma Ukraynanın hərbi cavab verməyə başlaması üçün bu şərq regionunda kütləvi təxribatlara hazırlıq gedişləri görsənir. Bu rəsmi açıqlamadır. Və bunların hamısını buna görə eləyirlər ki, Ukrayna ordusu və yaxud da hücuma keçsin və yaxud da elə bir fon yaratsınlar, onlar da buradan istifadə edib Ukraynaya qarşı addımlar atsınlar. Amma ümumiyyətlə burada vəziyyət stabildir, normaldır. Sizdən əvvəlki söhbətlərimizdə də danışmışdı ki, Rusiyanın buraya gəlməkdə planları vardı. Kırım məsələsi ilə bağlı güzəşlər əldə eləmək istəyirdi. Donbas məsələsindən bağlı güzəşlər əldə eləmək istəyirdi. Şimal axını 2 proyekti üçün güzəşlər əldə eləmək istəyirdi. Və bugünkü gün gəlinən nəticə budur ki, bu məsələlərin heç birində Rusiya bu qədər açıq güc göstərməyinə rəğmən heç bir güzəş də əldə edə bilmədi. Dünya ictimaiyyəti Ukraynanı dəstəkləməkdə davam edir. Və bir də burada Ukrayna Rusiyanın ən böyük hədəflərindən biri məncə, bundan qabaq ki, sizin spikerin dediyi də oydu, Zelenskinin qərbə qarşı sərt bir cavabı olmuşdu. Məncə, Rusiyanın ən çox hesabladığı amillərdən biri də budur ki, həm ölkə daxilində ixtişaslar yaratsın, həm də Ukraynanın qərb tərəfdaşları ilə arasında olan anlaşılmazlıqları böyütsün. Yani mən düşünürəm ki, bugünkü günə olan situasiya onu göstərir ki, Ukrayna prezidenti, Ukrayna Xarici İşlər Naziri və Ukrayna Daxili İşlər Nazirliyinin timsalında Ukrayna dövləti stabil və məqsəd yönlü və güclü bir siyasət yürüdürlər və düşünürəm ki, Ukrayna bu məsələdən çox güclü bir şəkildə çıxacaq. Bəli, Ceyhun bəy, sizin fikirlərinizi aldıq və daha bir məsələ də Məhəmməd bəy sizə ünvanlamaq istərdik. İndi yeni bir məlumat çıxdı ortaya, bunu yeri gəlmişkən sizə və tamaşaçılara da təqdim etmək istəyərdim. Reuters məlumat yayıb ki, Ukrayna tərəfindən ölən və yaralananlar var yeni bir qısa müddət əvvəl baş verən insidentdən sonra. Təbii ki, bu insidentlər, atışmalar
ardarası kəsilmir. Əgər biz hər iki tərəfin mediasına baxsaq, təbii ki, orada da qarşılıqlı ittihamlar var və bu da informasiya müharibəsi prizmasından baxanda biz bunu başa düşə bilərik. Və bilmək istədiyiniz bir məsələ var. Biden iddia edir ki, Əhməd bəy, Rusiya müdaxiləni Kiyevə qədər genişləndirəcək. Pentagon rəsmisi isə Rusiyanın bu dəfə blöf etmədiyini səsləndirir. Müdaxilə üçün səsləndirilən növbəti tarixə 20 fevralda saatlar qalıb. Və nəzərə alsaq ki, deyilirdi ki, ayın 16-sında hücum olacaq və Ukrayna tərəfindən ölən və yaralananların açıqlamasını verən Reuters həmçinin istinad etdiyi mənbələrdən qeyd etmişdi ki, bu hücumun saatını da dəqiqəsini də açıqlamışdı. Bütün bu nüansları nəzərə alaraq, həmçinin də videoların yayılması, hansı ki Ukraynanın ağır artilleriyası sərhəd ərazilərə gəlir, amma bir tərəfdən də Rusiyanın 10 minlərlə deməli, ordusu hələ də sərhəd ərazilərdədir. Bütün bu situasiyanı nəzərə alaraq, nə demək olar indiki situasiyayla bağlı, indiki vəziyyətlə bağlı və Rusiyanın hücumuna dair Bidenin açıqlamaları, yəni bu iddialar Rusiyada necə qarşılanır, necə fikirləşirsiniz? Aydındır. Bir neçə vaxtdır ki, Amerika Birləşmiş Ştatları ilə Rusiya arasında aparılan danışıqlar, diplomatiya baş tutmadı. Təbii ki, diplomatiyanın sona çatması, diplomatiyanın hər hansı diplomatiyada hər hansı bir danışıqların nəticəsi olması silahların işə düşməsi ilə nəticələnəcək və tərəflər bir neçə round görüş keçirsə də demək olar ki, hər hansı bir razılıq əldə olmadı. Bilirsiniz, Ukrayna məsələsi bir geosiyasi məsələdir və burada Avropanın, dünyanın təhlükəsizlik arxitekturası formalaşır. Necə deyilə, Ukrayna da burada platsarm rolundadır. Həm Rusiya, həm Amerika burada öz istəklərini həyata keçirməkdir. ABŞ NATO-nun genişlənməsi, Rusiya isə NATO-nun 1997-ci il Avropa sərhədlərinə qayıtması şərqə genişləndirilməməsini tələb edir. Ukrayna ilə bağlı artıq Budapeşt memorandumu da iflasa uğrayıb və demək olar ki, tərəflər fevralın 16-sına kimi mümkün həm Qərb, həm Rusiya konkret olaraq müharibə vəziyyətindədir. Amma Qərbin birgə koalisiyası nəticəsində Rusiya bir qədər geri çəkildi və geri çəkilməsinə baxmayaraq Donbas istiqamətində göründüyü kimi artıq atəşkəs pozulub, videolar gəlir, oradan baxırıq və lokal döyüşlərin Donbas istiqamətdə getdiyi aydındır. Təbii ki, qaldıysa Rusiyanın Kiyevə gəlib, burada hər hansı bir hakimiyyət dəyişəcəyini bu inandırıcı deyil. Rusiyanın nə buna gücü çata bilər, nə Rusiyanın buna nə siyasi iradəsi var. Bu, 3-cü dünya müharibəsinə gətirib çıxara bilər. Həmçinin Ukraynada artıq geniş, güclü şəkildə silahlanmış vəziyyətdədir. Ümumiyyətlə, Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden təbii ki, bu istiqamətdə informasiyanı verir. Ola bilər ki, Mərkəz Kəşfiyyat İdarəsinin əlində belə bir informasiya var ki, fevralın 20-si və yaxud 20-sindən sonra Rusiya geniş miqyaslı əməliyyat apara bilər, Ukraynaya qarşı ola bilər ki, amma mən düşünürəm ki, Rusiya geniş miqyaslı Ukraynaya hərbi əməliyyatlar apara bilməz. Sadəcə olaraq qəzələ nümayişdir, Donbasda və onun ətrafında bəyək həmkarım qeyd etdi ki, bəli, çalışar ki, Mariupol istiqamətində Ukraynanın müəyyən ərazilər istiqamətində Qara dənizə çıxışını əngəlləsin, amma bu mümkün olmayacaq. Ümumiyyətlə, fevralın 20-sindən sonra da Rusiyanın Ukraynaya geniş miqyaslı hücumu gözlənilmir, amma Donbasda vəziyyət gərginləşəcək. Ola bilər ki, Ukrayna ordusu separatçıların bu təxribatçılarına qarşı hücuma keçə bilər, Rusiyada hücuma keçə bilər və tərəflər geniş Donbas istiqamətində mümkün müharibəyə gələ bilərlər. Bu nəticəsində də Rusiya B planı işə salacaq və Luqansk, Donbasın müstəqilliyini tanıya bilər və bununla da Rusiya Ukraynanı Minsk anlaşmalarına əməl etməsini və Qərbin güzəşlərə getməsini
məcbur edə bilər. Amma hesab edirəm ki, artıq 2014-cü il ssenarisinə 2014-cü il vəziyyəti yaşanmayacaq. Qərb başda ABŞ olmaqla artıq bu səhvi təkrarlanmayacaq. Beynəlxalq müstəvidə həmçinin Avropanın təhlükəsizlik arxitekturasına Rusiyanın zərər verməsinə imkan verməyəcək. Burada qlobal güclərin mübarizəsidir. Və Ukrayna ilə Rusiya burada baş-başa gəlib, nəticədə Rusiya Krımı itirib, Donbasın bir hissəsini itirib və Rusiya burada beynəlxalq bir fövqəli dövlət olmağa çalışır. Keçmiş SSR-ni kimi dünyanı... Var ki, siz də qeyd etsiniz, Məhməd. Sanki bir keçmiş SSR-ni bərpa eləmək yanaşması da var. Düzdür, buna bəzi skeptik yanaşmalar da var. Deyirlər ki, tutaq ki, Rusiyanın sülhməramları Qazaxıstana gelmişdi. Niyə görə əgər bərpa eləmək istəyir çıxdı? Burada təbii ki, bir siyasətdir, amma bu anlama gəlmir ki, siz də argumenti şəkildə dediyiniz kimi Rusiya öz sərhədlərini genişləndirmək istəmir. Biz, Məhməd bəy, sizə də, Ceyhun bəy, sizə də dərin təşəkkürümüzü bildiririk. Vaxt ayırdınız bizimlə bağlantıya qoşuldunuz. Çünki elə bir situasiyadır ki, həm Qərblə, həm Rusiya arasında baş verənlər fonunda ən çox zərər görən tərəfdə elə bizim dostlarımız Ukrayna xalqı əziyyət çəkir bu proseslərdən və bu məsələdə də Azərbaycan auditoriyasına bir sıra nüansları təqdim etdiyiniz üçün təşəkkür edirəm hər birinizə. Çox sağ olun. Qısa bir xatırlatma əgər mümkünsə mən eləyim. Çox xərcə qısa olun. Çox qısa reyting araşdırma qrupunun bir araşdırması yayınlanıb bugün. Rəy sorğusunun nəticələrinə görə Ukraynanın 19% əhali, yəni rəyi soruşulanın 19% Rusiyanın Ukraynaya geniş miqyaslı hərbi müdaxiləsini yüksək qiymətləndirir, 33% orta qiymətləndirir, 20% aşağı qiymətləndirir, 25% isə təhlükənin olmadığını bildirirlər. Yəni ki, ümumiyyətlə Ukrayna əhalisi arasında təhlükənin olacağını, geniş miqyaslı hərbi müdaxilənin olacağını qiymətləndirən 19%-dir. Bəli. Çox az bir qism belə başa düşmüyorlar. Təşəkkür edirik bu məlumatınıza görə də, statistikaya görə, rəy sorğularının statistikasını bizə təqdim etdiyiniz üçün. Çox sağ olun.